Dostlar, vaxtınız xeyir olsun, gününüz xeyirli, uğurlu olsun. Dostlar, e, demək Toyota Plus 20 Cruze haqqında bu gün bir video çəkəcəm. E, çox sağ olun ki, birinci mənim kanalımı izləyirsiniz. Dəstəyisiz mənə. Demək, dostlar, e, mən e, keçən videolarımın birində bu izləyicilərimiz üçün təkərlər barəsində, avtomobil gəldində vvvvvvv eləməyə barəsində video çəkmişdim. İndi keçin bu bir tərəfdən göstərdim ki, e, nəyə görə bu arada da dostlar qapımı gəlib vurub əziblər. Açıq olan vəziyyətdə avtomobilin qapısını vurub əziblər. İnşallah e, dəmircilik işləri görüləndə mən bu videoları çəkəcəyəm ki, bu konteneqr də düzəldilər və necə düzdür. Hələ ki mən bunu e, düzəltmək fikrim yoxdur. Çünki qapaq atıram, görüm harda Original bu rəngdə qapı varsa dəyişəcəm. Çoxlar deyir qapı dəyişilməsin. E, Qapını mən də istəmirəm dəyişilsin. E, Deməli dostlar, e, tək e, sual verirdilər, o təkərlərin mən video çəkmişdim. Ya vız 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 gedəndə vız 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 səs gəlir. Elə birlər ki, süpitsanın pativiniki dağılıb, süpitsanın pativiniki dağılmayıb. Təkərlərdən o səs gəlir. Nəyə görə çoxlar gedib işlənmiş təkəri alırlar. E, tə, i̇şlənmiş təkər olanda avtomatik olaraq e, belə deyək də O təkərdə defekt uşa üstündə gəlir. Sual verirlər mənə e, ki, qardaş nə tər bilək, nə tər. Demək bu sorb, bu demək +20 kuzoya təkər almışam. Yəni bu təzə təkərdir. Sadəcə bu təzə təkərin üstündə mən göstərirəm sizə. Siz də təkər alanda bunu hökmən yoxlayın. Təzə təkəri, işlənmiş təkər alırsız. Yəni əksəriyyətimiz taksi sürücüləridir. Hamımız taksi sürücüyə, çalışıq, hər şey ucuna qataq. Bəli, e, ucuna qatırıq. Amma sonra problem əmələ gələndə e, biz onu başa düşmürük. Demək dostlar, e, təkər alırsınız, işlənmiş. Maşının üstə taxırsınız, sürürsüz, elə bilirsiz ki, süpitzavınızın paçivinki dağılib. Dostlar, süpitzan paçivinki dağılmayıb. Nə oldu? Təzə təkər alıb, təzə qoydun təkəri, süpçən çəkivinki dağıldı. Nətar ola bilər? Elə bir şey ola bilməz. Demək ki, dostlar, yaxınlaşırsınız təkərin üstünə, diqqətlə mən göstərərəm sizə. Görürsüz Belə bir xətlər var, aralıqlar var. Kəsən 1 2 Bunun üstünə əlivizi belə vurursunuz. Biri havada, biri aşağıda, biri havada, biri aşağıda, biri havada, bunun biri havada, biri aşağıda, biri havada, biri aşağıda, biri havada, biri, biri aşağıda olur. İşlənmiş təkərlərdə təkərin özündə defekt belə əmələ gəlir. Biri havada, biri yerdə, biri havada, biri yerdə, biri havada, biri, yenə üstünə əlivizi belə qoyursuz, görürsüz ki, aşağı yuxarı oynamır da, belə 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 oynamır. Sözlə həmçinin içəri tisteyə də əlinizi salırsınız. Oynamırsa, bu bütün borlar eyni qaydada, eyni hündürlükdədirsə, bu gedəndə vız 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 səs gəlir. Çoxlarınız bilirsiniz, stupitsan pachivinki dağılanda vız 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 səs gəlir. Stupitsan pachivinki dağılmayıbsa, demək onun özündə Həmin e, problem təkərdədir. Maşında problem yoxdur, süpçüdə problem yoxdur, peredoktda problem yoxdur. Gəlirsiz, e, belə deyilir, ustaların çoxları deyir, süpçə patkvinik dağılıb, yalına patkvinikdə alır. Görürsüz, burada da yenə, dostlar, hündürlük eynidir. E, təkər alırsınızsa, o 10 manata, 5 manata, 20 manata, 30 manata hardan təkər alırsınızsa, dostlar, hökmən ona baxın, çalışın 5 manat almışsınız, ayət canı cəhənnəm yox. Maşının içində otursan, baş verir vız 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 səs eləməyə. Elə biləsən ki, stupitsə dağılıb. Amma halbu ki şey, Toyotadır. Bunların stupitsası rahat dağılan bir şey deyil. Bir də hökmən şəkildə təkər alanda 60-70 manata almayın. 60-70 manata alın, mən heç də demirəm. Amma o joska olur. Çox joska olur. Riyal meydana dükkanda eləbsə maşının amortizator sistemi sıfır sistemlidir. Baxırsınız ki, hə, qoy ə, ucuzudur, bunu alın. Bəlkə bir nəsə bir belə deyək də, sonra bir düzəldərəm. Çalışın həqiqmən dediyim şəkildə, dostlar, e, dediyim şeyi eləyin həqiqmən şəkildə. E, Vızltını, mızltını belə deyək də, hamısını bu e, problemləri aradan qaldırın, çünki maşın o qədər sakit işləyir ki, hibriddə gedəndə vızvız gələndə bu istəmirəm e, ki Belə deyə də sizin də möüştürdə problem olsun. Sonra keçirəm ikinci ə, sual şeyimə sualma. Mənə sual verirlər ki, dostlar, sənin videonda baxmışıq, ə, avtomobilində bu arxada şüşəsilər yoxdur. Onsuz da bu furqon fason maşında bunu arxa şüşəsini elə də biz istifadə etmirik də, özünüz -öz bilirsiz. Mən istifadə etmirəm şəxsən. Bunu bu nədir Şur, dostlar sizə deyim? Bunu mən maşın bazarından almışam. 1 manatdır, 1 manat 50 qəpik. Üstünü vinilləmişəm. Bu ə, maşınların çoxsunda altında ə, su, su, su saxlayandır. O maşını gedəndə yağmaydığı yerində kırılan altında su var. O su içəri ə, vurmasın deyə həmin o kırışqadır. O kırışqaya qıranı almışam ketirmişəm bunun üstünə yerinə. Bu günü dostlar bu qədər. Minnətdaram. Var olasınız ki, izləyirsiniz məni. E, təkər barəsində e, sual verən şəxslərə e, cavab verdim. O vızıltı nədir? E, əgər istəsəzsiz özünüz yoxlayıb baxa bilərsiniz. Bu günü dostlar bu qədər. Təşəkkür edirəm kanalıma abunə olan hər bir şəxs. Minnətdaram ki, kanalıma abunəsiniz. Təşəkkür edirəm ki, videolarıma baxıb bəyənirsiniz. Hər kəsə çox sağolumu bildirib, minnətdarlığımı bildirirəm. Sağ olun dostlar.